Bakıda elə şəhərin mərkəzi küçələrindən birində yaşayış binasının zirzəmisinə su dolur. Sakinlərin bir neçə ildir mübarizə apardığı bu problemin isə həlli tapılmır. Elə biz də binanın yerləşdiyi əraziyə yollandıq, hətta həmin zirzəmiyə də indik, aidiyyatı qurumlardan da münasibət öyrənmişik, Nuranəni eşidək. Görüntülər Məmməd Araz 52 ünvanında yerləşən 5 mərtəbəli binanın zirzəmisindəndir. Sakinlərin sözlərinə görə zirzəmi bir neçə ildir su ilə doludur. Hətta vəziyyət o qədər acınacaqlıdır ki, artıq həmin binada yaşaya bilmirlər. Eyni zamanda bina çökmək təhlükəsi ilə üz-üzədir. Mənzillərdə isə rütubət səbəbindən divarlar dağılıb, döşəmələr çürüyüb. Burada deyim, belə deyim, 2004-dən yaşayıram burada. Elə paşdışdı, elə mən gələndən elə binanın altı sudur. Harcıcı bir ildən çoxdur qaçı elə. Verənçici başdır su çoxalmağa. Getdikcə də çoxalır. Orada qoşu var, birinci mərtəbəni kafe eləmişdi. O bir pul qoydu, motor qoydu, su vururdu, bilinmirdi. Motorun da xarab olub, neçə illər su basın buranı. Qurbiyə gəlirlər, çiv vururlar, çiv çürüyür. Padval elə-elə işməli su, kanalizasiya, bütün həşəratlar. Bir açın, bax, bloka girin. İfunətiyindən, hələ mən ikinci mərtəbədə otururam. O, oluram, otura bilmirəm. Bunların evlərinin hamısı tifarlar, babelə nəmdir. Çökür də, padvalımız çökür. Remont eləmişdik təzə, bir il deyil. Çürümə verib, heç nə olub. Yəni, mən dəyənəmirəm burada. Biraz nəmişlik olan kimi mən ayağımda, başımda qəlpələr var, başda sızıldamağa, oturamıram evdə. Zirzəmidəki vəziyyəti biz də görmək istədik. Bəli oldu ki, zirzəminin qapısını binanın ərazi üzrə mənzil kommunal istismar sahəsinin əməkdaşları bağlayıb. Amma bu da zirzəmiyə girişimizə mane ola bilmədi. Əraziyə çətinliklə də olsa daxil olduq. Sözə gedən binanın zirzəmisindəyik. Hazırda gördüyünüz kimi suyun miqdarı daha azdır. Ona görə ki, sakinlər öz hesabına su nasosu quraşdırıblar, işıq quraşdırıblar və burada borular vasitəsilə suyu küçəyə çıxarırlar və artıq küçədə də su kanalizasiyaya doğru axır. Binada çəkiliş etdiyimizi eşidən Azərsu Açıq Səhmdar Cəmiyyətinin rayon üzrə əməkdaşı da əraziyə baş çəkdi. Qurum nümayəndəsi binanın kanalizasiya və su sisteminə mütəmadi baxış keçirildiyini bildirdi. Hal-hazırda nə sudan, nə kanalizasiyadan axıntı yoxdur. Analizə götürmüşük, dəqiqləşdirək görək, bu həqiqətən qurumsuz, amma ora axan xətlərdən su axmır. Deyənlər binanın bu başına, o başına kimi tam bura baxış keçirilir və yoxlanılırdı. İndi bəli, o nəzarətdə, diqqətdədir. Yenə burada iş davam edəcək. Məsələ ilə bağlı müraciət etdiyimiz mənzil kommunal istismar sahəsindən isə əksini eşitdik. Problemin binanın altından keçən kanalizasiya xətləri ilə bağlı olduğu deyildi. Su vaxtı-vaxtında indi məyən sular idi, o kanalizasiya tutularında o suyu çəkmiş. İçməli su xəttindən iləmirəm orada axıntı olsun. Ancaq o əsasən o kanalizasiya xətti oradan dəyişdirmək lazım. Görünən odur ki, qurumlar bir neçə ildir davam edən problemin hələ də nədən qaynaqlandığını araşdıra bilməyibsə, bundan sonra da öyrənmələri kifayət qədər vaxt aparacaq. Ümid edək ki, həmin zaman ərzində nə bina suyun, nə də sakinlər binanın altında qalacaq. Nuraynə İbrahimli, Feyruz Rasimoğlu, ARB Xəbər.